Bir son dəqiqə məlumatı var. Qarabağdakı separatçılar, xüsusilə də Rusiya sülh məramlılarının nəzarəti altında yerləşən ərazilərdən Azərbaycan hava yollarına məxsus təyyarələrin hərəkətinə problemlər yaratmağa çalışıblar. Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan Respublikasının ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən ölkəmizin hava məkanından istifadə etməklə uçuşlar yerinə yetirən yerli və xarici aviya şirkətlərin sərnişin təyyarələrinin GPS PEK navigasiya sistemlərinə qarşı radio maniyələr tətbiq olunur. Müdafiə Nazirliyindən bildirilir ki, iyulun 13-də saat 11:54-də və 12:07-də Zəngilan Füzuli və saat 13:02-də 13:17-də Füzuli Bakı marşrutu üzrə uçuş yerinə yetirən Azərbaycan Hava Yollarına məxsus hava sərnişin təyyarəsinə qarşı radio maniyələrin tətbiqi nəticəsində onun GPS PEK navigasiya sistemində fasilə yaranıb. Bildirilir ki, qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən sərnişin təyyarələrinin GPS PEK navigasiya sistemlərinə qarşı əvvəllər də radio maniyələrin tətbiq edilməsi faktı qeydə alınmışdır. Bu kimi halların hava uçuşlarının təhlükəsizliyinə ciddi təhdid təşkil etdiyi barədə Rusiya sülh məramlı kontingentinin komandanlığına tərəfimizdən dəfələrlə edilən müraciətlərə baxmayaraq heç bir tədbir görülməmişdir.